Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə qurumun sosial müəssisələrinin sakinlərinin, əsasən sağlamlıq imkanları məhdud uşaq və gənclərin Bahar Sevincləri adlı sərgisi və konserti proqramı təşkil olunub. Tədbirdə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva da iştirak edib. Nazir Sahil Babayev bu cür sərgiləri nazirlik tərəfindən son bir il ərzində artıq üçüncü dəfədir ki, keçirildiyini bildirib. Leyla Əliyeva sağlamlıq imkanları məhdud uşaq və gənclərin sosial müəssisə sakinlərinin əl işlərindən ibarət sərgiyə baxıb. Rəssamlıq, bədii oyma, toxuculuq növləri üzrə təqdim olunan əl işlərində onların müəlliflərinin həyata nikbin baxışları, arzu və düşüncələri, vətənə sevgi hissi, Azərbaycan təbiətinin gözəllikləri, zəngin milli mənəvi dəyərlərimiz ifadə olunub. Aləm gözəl.